Salam, her vaxtınız xeyir. Dinamikamız davam edir. 18-ci sual. Qabaqcadan yazmışam. 0,6, 10,6 kimi baxanda, yəni 5-də 3-dür, eləmi? Və 4,27-də 17-ni adi kəsrə çevirəndə, yəni daha doğrusu düzgün olmayan kəsrə çevirəndə, belə. Və 5-də 3 üzəri x qalır. 27-də 125-ə mən 5-də 3 üzəri mənfi 3 kimi baxıram. Və 5-də 3-lər gedir. İşarəni döndərməyi unutma. Çünki qüvvətin əsası 0 və 1 arasıdır. Ardını sənə saxlayıram. 19-cu sual demək olar ki, zəifənin ən yaxşı suallarından biridir. Bu bir hasildir. 2x-a A kimi, x-a B kimi baxıram. Yuxarıda qaydanı qeyd etmişəm. O bir hasildir, mütləq cəmə çevrilməlidir. Və mən onu cəmə çevirirəm. 2-də 1 kosinus A minus B, yəni 2x minus x minus kosinus A plus B, yəni 2x üstəgəl x. Bu şəkildə yazdım. İndi isə ibtidai tapmalıyam. 2-də 1 integral xaricindədir. O heç. Kosinus x-in ibtidaisi sinus x-da, eləmi? Amma kosinus 3x-in ibtidaisi 3-də 1 sinus 3x-da. Çünki bu bir qaydadır. Mən qaydanı da burada xatırladıram sizə. Kosinus kx şəklində olan funksiyanın ibtidaisi 1 böl k sinus kx kimi yazılmalıdır. Və sonra integralın sərhədləri 0 dərəcə, 30 dərəcə. Ardını sənə saxlayım da olar. X-in yerinə 30 dərəcə qoyarsan və hesablayarsan ifadənin qiymətini. 0 dərəcə qoyanda 0-dır zaten toplamlar. İnteqralı hesablayarsan. Belə. 20-ci sual da burada da qeyd etmişəm. Bu da səhifənin çox yaxşı suallarından biridir. T əvəzləməsi etmək lazımdır. X kvadrat üstə 2x-i T hərfi ilə əvəz edirik. Baxın, eyni formada var. Və olur T minus 3 vurma T plus 2 bərabərdir mənfi 4. Sonra bu bir kvadrat denliktir. Bunu əldə etmək lazımdır. Olur minus 3T plus 2T minus 6 bərabərdir mənfi 4. Və burada alınır T kvadrat minus T minus 2 bərabərdir 0. Və bunun T1'i müsbət 2, T2'si mənfi 1'dir. Sonra əvəzləmədə yerinə qoyarsan. Oldu mu? Bax. X kvadrat üstəgəl 2x bərabərdir 2. Bir dəfə də x kvadrat üstə 2x bərabərdir mənfi 1. Burada kvadrat tənlikləri ayrı-ayrı həll edərsən, müsbət kökü tələb edir. Oldu mu? Sonra mən qabaqcadan yazmışam. 21-ci sual. 21-ci sual həndəsədir. Bu üç bıçaq bərabər yanlıdır. Nə demişlər? Bərabər tərəflər qarşısında duran bıçaqlar bərabərdir. Əgər bura 70 dərəcədirsə, 180 dərəcədən 70 dərəcə çıxırıq, edir 110 dərəcə və onu ikiyə bölürəm. Bunlara düşür hərəsinə 55 dərəcə və 55 dərəcə. Bunları qoydum. Məsələnin şərtində əlavə olaraq deyilir ki, BC parçası AC parçasına bərabərdir. Yəni bu hissələr bərabərdir. Yenə nə demişlər? Bərabər tərəflər qarşısında duran bıçaq var. Yəni BC-nin qarşısında A bıçağı durur və 70 dərəcədirsə, onda AC-nin qarşısında duran B bıçağı da 70 dərəcə olmalıdır. Ona görə onun tələb etdiyi bıçağı, yəni X bıçağına 70 minus 55, yəni 15 dərəcə düşər. Yaxşı sualdır. 22-ci sual kvadratdır. Tərəfinin uzunluğu verilib. Xaricinə çəkilmiş çevrənin radiusu tələb olunur. Mən burada düstur daxil edirəm. A kökdə 2 böl 2 düsturunu istifadə edə bilərsiniz. Sonra 23. Düz bıçaqlıdır. Şəkil öncədən təsvir olunub materialda. Parçalar verilib və düz bıçağının perimetri tələb olunur. Bu tənbələndir. Belə. Burada çarpaz bıçaqlar var uşaqlar. Daxili çarpaz bıçaqlar bərabərdir. Burada Z qaydasını görürsünüz mü? Əgər bura alfadırsa, bura da alfadır. Sən demə bu üç bıçaq bərabər yanlı düz bıçaqlı üç bıçaqdır. Əgər bura ikidirsə, bura da ikidir. Çünki katetlər eynidir. Amma perimetri özünü taparsan, oldu mu? 2 vur A plus B. Yəni eyni məlum, uzunluğu məlum. Sonra baxın, 24. Düz bıçaqlı üç bıçaq. Katetlərdən biri məlum, hipotenuz məlum, digər kateti Pifaqor teoremi ilə tapmalısan. Yəni, 9 olur. Düzdürmü? Yəni, 225 çıx 144, 81 oradan 9 alınır. Və düz bıçaqlı üç bıçağın sadəstürü katetlər hasilinin yarısıdır. Taparsan. Sonra baxın, 25. 25-ci sual irrasional denlikdir. Burada nə etmək lazımdır? Hər iki tərəfi kvadrata yüksətmək lazımdır. Kvadrat kökü aparır, qalır belə.
Beraber de 9. 70 saat RAM. Beraber de 2. Sonra her iki tarafı kupa yükseldi. Devam edersen. Oldu mu? Sonra 27. 27 de 26 daha doğrusu. Vektör. Demeli uşağlar. A vektörünün koordinatları verilir. Biz onu menfi 6'ya vururuk her bir koordinatına. Çünkü menfi 6 A vektörünün mütlak kıymeti talep olunur. Ellerim biraz esir benim mesela heyecanlıyım. Menfi 6'ya vururum her bir koordinatı. Vurdum. Ve onun mütlak kıymeti talep eder. Onun kvadratlarını toplayıram kökatta. Çünkü vektörün mütlak kıymeti ile toplar. Bu da 100 eder ve oradan 10 alınır. Bela. İstiyorum uşaklar ben dayanın çatmayacağım diye sen helalik devam ederek yine. Sağ olun uşaklar.